26 avqust. Gəlmişik cənnətin bir hissəsindəyik. Bura qonaq görməzin arxa tərəfidir. Qonaq görməz deyirlər bura. Və qarşıda görürsən kölgəli yer bizim Əyri dağıdır. Bizim yaylaq yerimizdir. Kölgə yer. Görsənir orada. Bax bu dağın düz zirvəsi, Dəli dağın zirvəsi orada. Bura Sultan Heydər dağıdır. Bax bura Sultan Heydərdir. Sultan Heydər dağı. Biz indi hal-hazırda Böyük Gəlin Qayasının sol tərəfindəyik. Bura Böyük Gəlin Qayadır. Gəlmişik, Gəlin Qayanı ziyarət edəyirik. Gözəl Gəlin Qayası. Bura ən çox oxşuyur Siyazəndə. 5 parmaq piri var. Buradakı o qayaya oxşuyur. Arxasından da qarşı tərəfdən də. Allah qismət eləsin, hər il gələk bura. Texnikalar da hal-hazırda işləyir. Kəlbəcər Laçın yoludur. Bax bu yol tikintisi oradır. Yəqin gələcəkdə burada aeroporta salarlar. Yaxşı düzəngahdır. Neçə kilometr olar, böyükdür. Bax bu yol gedir Laçına Miriyə. Minkəndə. Buradan gedir Sultan Heydər dağının arxasından. Qayıdır sola, sonra qalxır sağ tərəfinə. Aşırı gedir o idi. Mənliyin gözəlliyini görsən, elə bir sənki döşəkdir. Sabit Əmoğlu'da. Əmoğlu, xoş gəlmişsən bizim yaylaqlara. Sağ olun. Allah canını sağ eləsin. Sağ ol. Buradan bizim yaylaqları görürük. Dəli dağın dalındır. Hə. Dəli Qarasanlıların Dəli dağın arxasında yaylağı. Allah canınızı sağ eləsin. Getdik gəzdik oranla sənlə. Allah canını sağ versin sənə. Amma bu Görkən dağın deməli bizə baxır dağ. Dağın sağ tərəfi. Bizim sol tərəfimiz Qaraçanlıların yaylağı, Ağcaqız yaylağı.
uca dağların başında kar olar, duman olar. Kəndin hər nimətdən yenə var payı. Qayanın kəkotu, dağın qar payı. Uzanıb yatdığım bax bu gözəl çarpayı, çəmən çarpayı. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Bu da yəhərləyim, mindiyim bozdaş. Tav gətirirəyim, kövrəlmə tavlaş. Ömrümün ləzzəti aköyün adamdaş. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Hər yan qəşəng olsa qəşək baxsalar. Bağban bağban olsa qəşək baxsalar. Ay qəşəng həyətlər qəşək baxsalar. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Xəyalım bulud tək dağdan ötəndir. Soruş masasında o dən nədəndir. Yanmayıb qəlbimi yandıran təndir. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Həsrətdir dağa, yamaca ənvər. Qatıq doğğasına umaca ənvər. Ayquz otaran balaca ənvər. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Həqiqətən də biz qayıtdıq o körpəliyimizə, quzu otardığımız vaxtlara. Uzanıb yatdığımız çəmən çarpayı dediyi həmən o çəmənliyə. Hətta Əstər əminin özü də o uşaqlığını burada xatırladı. Gözəl gəlin qayası. Allah qismət eləsin hər gələ inşallah.